Ne var? Yok. Hal hazırda var da mehkum olanlar ömürlük. O çeksinler cezalarını, bilsinler ki ömürlük katle elədikleri cinayete göre bak belə kalmazlar onlar. Yani bence de. Bərk olsun. Olsun. O deyirlər cana can. Bizimki candır, səbəs qarşımızdakı insandakı necədir? Ölüm hökmü bərpa edilsin. Ölüm hökmü bərpa edilməsin. Hətta ağır cinayətlər olsa. Ağır cinayətlər olsa belə yəni qanun çərçivəsində cəzasını alsın. Özümüzün qanunlarımız var. Bunun müqabilində cavab asmaz. Uşaq zorlamalarına qarşı olan cinayətləri bağışlama olmaz. Onlar ən ağır cəzaya məhkum olmalıdır. Mən belə güman edirəm. Ölüm hökmü olmalıdır. Bəli, ona ölüm hökmü olmalıdır. Əgər körpə uşaqlara qarşı təcavüz edilirsə, onların yaşama haqqı yoxdur. Azərbaycanda valla nə bilim, dəqiq deyə bilmərəm onu. Birdən elə olur ki, insanlar belə bir deyim sağ, təsadüfən bir hadisə törədirlər. İndi onu o saat ölümünün hökmünü vermək olar. Belə dedi, uşaq gözü zorlamaları və digər. Yox, onu şaqqalamaq lazımdır. Elə vəziyyətdir ki, bu saat həqiqətən də lazımdır. Prosta hamı bilir ki, ölüm hökmü yalnız Allahındır. Sadəcə elələrinə o balaca uşaqlara, təcavüzkarlara zada elə bir cəza verilməlidir ki, onlar cəmiyyət içində yəni biabır vəziyyətdə gəlsinlər. Yox, olmasın. Amma elə versinlər ki, ömürlük çıxmasınlar onlar. Məncə elə olsa yaxşıdır. Amma insandır, de Allahın işidir, de Allah özü bilər də kimi necə öldürər. Başa düşürsünüz. Amma insan insanı necə öldürə bilər? Mən ölməkmi ancaq istəyirəm ki, bu necə deyim axı, kim ki zorlama üstündə içəridə yatır. Onlar ölmək kimi olmalıdır. Yoxsa kim ki içəridə kişi qeyrətinlə yatırsa onlara ölmək kimi olmamalıdır. Onlar namusunla qeyrətinlə içəridə yatır. Allah onları dardan qutarsın. Ölüm hökmünün olmasını bir vətəndaş kimi mən alqışlamıram. Amma bunun qarşılıqlı, yəni ötəsindən gələ biləcək başqa metodları seçmək mümkündür. Yəni, ağır cinayət törətməsin deyə, sonra ümumiyyətlə cinayətkarlıqdan kənar olsun deyə gəncləri, o meyilli adamları o fikirdən yayındırmağın formaları var. Bir ziyalı kimi mən bu ölüm hökmünün labüdlüyünü, onun olmağını o qədər də alqışlamıram. Hətta ağır cinayətlər olsun. Hətta ağır cinayət törətsə də onun bundan yumşaq cəzalarla onu əvəz etmək olar. Belə cinayətlər var ki, onlar yəni ölən öldürəndən daha günahkar olur. Belə cinayətlər də var. Bəs zorlamalar, bu kimi cinayətlərdə necə? Onlara da başqa cür cəzalar verilə bilər. Ölüm hökmü olmaz. Ölüm yox, yəni güclü cəzalandırmağını istəyirəm. Mən belə fikrim var. Cinayətdən asılı olmayaraq. Cinayət işin gördü, yəni cinayət edilibsə hökumət tərəfindən cəzalandırsın da, yəni tutulsun. Bu az yaşlı uşağın nə günahı var? Yaşı da həddi buldu çatmıyor, onun üçün mənim fikrimcə olmamalıdır elə. Müdafiə edilməsini istəyirsiniz? Bəli, elələrini cəzalandırsın, assın, öldürsünlər. Ölüm hökmü cinayət məcəlləsindən çıxarılandan sonraki müddətdə ən müxtəlif şəxslər tərəfindən təkliflər irəli sürülür ki, ölüm hökmü bərpa edilsin. Mən belə fikirləşirəm ki, az yaşlılara qarşı təcavüz etmiş insanlara bir mənalı şəkildə ölüm hökmü tətbiq olunmalıdır. Edam biraz orta əsrlərə qayıdış kimi olar. Güllələnmə cəzası.